Mən isə söhbət nədən gedir? Dünənki bizim mövzumuz təbii ki, sabah inşallah davam etdirəcəyik əsən vətənlər. Cahandar bəy də sabah qoşulacaq, Paşa bəy də qoşulacaq sabah. Emin bəyliyi ilə bağlı dünənləri yəqin efirdə gördünüz ki, Cahandar bəy Emin müəllimin ünvanına, Emin müəllim də sadəcə olaraq onun adını səhv etdiyinə görə müəyyən problem oldu. Hətta Emin bəylinin ünvanına belə dünənləri mənə yoldaşlar irad bildirdilər ki, Emin müəllimə bizim böyük hörmətimiz var, amma ən azı haqqında danışdığı adamın adını, soyadını əvvəlcədən gərək dəqiq bilə. Mən dedim, qardaş, onlar da insandır, hamı səhv eləyə bilər. Emin müəllim insandır. Bunu səhv eləyə bilər. Bir səhvə görə biz insanların bütün xidmətini üstdən xərc edə bilmərik. Amma bu canlı efirdir. Baxan 100 minlərlə adam var. Hər hansı özünün bir mövqeyi var. Nə qədər adam var, bir qədər də rəy var. Hər sən də bunu hüquqşünasların haqqında deyirlər, amma hər insanın özünə məxsus mövqeyi var. Gəlin bir-birimizi sevək. Bir-birimizi həmişə mən dediyim kimi potensial müharibədə səngər dostu qardaşı kimi baxaq, bir-birimizə arxa kömək kimi baxaq, onda bir-birimizin eybini Quran-ı Kərimdə Allah Teala'nın bizə buyurduğu kimi eybimizi gizlətməyə çalışarıq, nəinki o eybləri qabartmaq. Amma indi burada söhbət şəxsi eyblərdən getmir. Azərfiridin burada şəxs adamları, onların fiziki, nə bilim, görkəmini, fiziki göstəricilərini müzakirə eləmir. Biz siyasi məsələlərə burada müzakirə edirik. Siyasətdə də əslində baxsa, bu da Qurandan gələn tərəfli dinimizdən deyir, mütləq müzakirə eləyin. Həqiqətləri, qərarlarınızı şura ilə qəbul eləyin. Mütləq çəkişin, dartışın fikirləri ki, həqiqət ortaya çıxsın. Bu da Allahın bizdən tələb elədiyi bir prinsipdir. O baxımdan siyasətin, siyasi mövzularda gedən söhbətlərdə kimin nöqsanı varsa, kimin mövqeyini sən səhv hesab edirsənsə, deməməyin günahdır, deməyin fəzilətdir. O baxımdan mən xahiş edirəm, insanların eyiblərini gizlədin ayəsi ilə adamların səhv siyasi mövqeyini deməyin, belə bir şey yoxdur. Onu da xahiş edirəm, buna mı nəzər alsın? Çünki dünənki efirlə bağlı həddən artıq çox belə giləgüzər oldu, çox iradlar oldu. Sabah bunu biz davam edərik, əsən vətənlər, inşallah ümid edirəm ki, hər şey qaydasında olar. Biz müzakirələrlə gəlib haqq tapacaq.